Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi, SOS internat məktəbində böyüyən Səbuhu Əhmədov Ermənistan ordusunun törətdiyi geniş miqyaslı təxribat nəticəsində şəhid olub. Axşam az xəbər verir ki, Səbuhinin uşaqlıq videosu yayılıb. Şəhidin uşaq ikən SOS uşaq kəndində ümumi milli lider Heydər Əliyevə himn oxuduğu anlar əks olunub. Görüntülərdə Heydər Əliyev Səbuhu Əhmədovu qucaqlayaraq öpüb. Qeyd edək ki, Səbuhu Əhmədov bu gün torpağa tapşırılıb. Allah rəhmət eləsin.